Salam değerli izleyiciler, hoş gördük her birinizi, her birinizin sabahınız xeyir olsun. Değerli izleyicilerimiz, dünənlərim, Allah xeyriyyəçi kardeşlerimizin canını sağ eləsin. Dünənlərim qazi kardeşimize göndərilən pullar haqqında sizlərə məlumat verəcəm. Allah xeyriyyəçi kardeş bacılarımıza dəyməsin. Mən hər bir şəxsdən xahiş edirəm ki, qazi kardeşimize yardım eləyin. Deməli, dünənlərim, Bakıdan, Mərdəkandan 8 yaşlı Tamerlan və 3 yaşlı Alina balamızın adından 20 manat gəlib. Çox sağ ol. Allah min əvəzin versin. Allah cibinizə bərəkət versin. Və Nazim qardaşımız, qardaşlar qrupundan 500 rubl göndərib. Çox sağ ol Nazim. Allah cibinə bərəkət versin. Allah canını sağ eləsin. Və dünənlərim, dəyərli izləyicilərimiz, toyda olarkən Şamil qardaşımız, çox sağ olsun, 1000 rubl qazi qardaşımıza pul verdi. Allah cibinə bərəkət versin. Və kanalımızın axsaqqalı, gözəl əmimiz, Polad əmimiz 1000 rubl veribdi. Çox sağ ol Polad əm, Allah cibinə bərəkət versin. Və buradan xahiş edirəm, bizim bu videomuza baxan qazi qardaşlarımızdan qazi qardaşımıza yardım eləyin. Və dünənlərim, dəyərli izləyicilərimiz, çox belə bir ağır xəbər aldım. Dünənlərim Bərdə şəhərində Qarabağ kanalı yarıbdı. 3-4 dənə kəndi boşaldıqdılar. Bərdəni su basıb. Allah kömək olsun yerlilərimizə. Allah kömək olsun. Hər kəsdən xahiş edirəm. Hər birimiz dua eləyək, salamatçılıq olsun. Yəni çox bir bədbaxt bir hadisə baş veribdi. Neçə kəndi boşaldıqdılar. Dünən mən Zəhvuruf danışmışam uşaqlarla. Çox çətin bir vəziyyətdir. Qarabağ kanalı yarıb neçə kəndi boşaldıqdılar. Allah kömək olsun həm yerlilərimizə. İnşallah sağ salamatçılıqla o suyun da qarşısı alınar. Allah kömək olsun. Hər birimiz dua eləyin. Allah xalqımızı qorusun. Allah birliyimizi qorusun. Mən hər bir şəxsdən xahiş edirəm ki, gözəl izləyicilərimiz, aktiv olağın, videolarımızda kommentariyalar azalıb, bəyənmələr azalıb, videomuzu paylaşın. Yəni bizim bir məqsədimiz var, xeyriyyəçilik. Məhərrəm ayında xahiş edirəm, kimin cüzünəyə satırırsa o qazi qardaşımıza yardım eləyin. Çünki qazilərə biz nə eləsə yazdı, qazilər vətən uğrunda gedib, canların qoyub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Allah Tala bütün əsgərlərimizi, ordumuzu qorusun. Biz onların sayəsində bugünkü gündə rahat nəfəs ala biliriksə, onların sayəsindədir. Heç kim 5-3 manatı ilə kasıb düşən deyil. Dünya malı onsuz da dünyada qalır. Heç kim də var dövlətin özü ilə yığıb aparası deyil. Kimin cüzünəyə satırır? Mən demirəm ki, 10 min göndərin, 100 min göndərin. 100 rubl göndərin, 1000 rubl göndərin, 1 manat göndərin. Dama-dama atalarımızın bir sözü var, göl olar. Kimin gücü nəyə çatırırsa, xahiş edirəm, dəstək olsun, yardım eləsin ki, o qardaşımızın inşallah yaxın günlərdə bir körpəsi də dünyaya gələcəkdir. Əlimizdən gələn köməyə eləyin. Allah hər birinizdən razı olsun. İnşallah axşam canlı yayım olacaqdır. Hər kəsi canlıya dəvət eləyirəm. Allah hər bir kəsdən razı olsun. Kartlarınızı zapıraq beləyib, gələrsiz canlımızda iştirak eləyərsiniz inşallah. Allah hər birinizdən razı olsun. Minnətdaram gözəl izləyicilərimə.